Dekabrın 30-da Milli Məclisin cari ildə son iclası keçirilib. İclasın gündəliyi 9 məsələdən ibarət olub. İlk öncə millət vəkilləri cari məsələlərlə bağlı öz fikirlərini bildiriblər. Millət vəkili Fazil Mustafa bugün paytaxtda yaranmış tıxaclarla bağlı öz fikirlərini irəli sürərək belə söyləyib. Onun sözlərinə görə adiyyatı qurumlar bu məsələnin gələn il həlli ilə bağlı ictimaiyyətə söz verməlidirlər. Bu problemlərin həlli ilə bağlı yol xəritəsi təqdim olunmalıdır. Gündəlikdəki məsələlər təsdiqləndikdən sonra millət vəkilləri müzakirələrə başlayıb. İctimai televiziya ve radyo yayımları şirketi yayım şurasının tərkibində değişiklik edilmesi hakkında Milli Məclisin qərar layihəsi parlamentin bugün keçiriləcək iclasında müzakirə olunub. Müzakirələrdən sonra Zeynalov Vüqar Eldaroğlu, Əliyev Azər Ruslanoğlu, Yusifova Sevil Şərif qızı, Əliyev Azər Ruslanoğlu 6 il müddətinə İctimai Televiziya ve Radyo Yayımları Şirketi yayım şurasının üzvü seçiliblər. Media hakkında qanun layihəsinin 3-cü oxunuşunda jurnalist vəsiqəsinin verilməsi öz əksini tapıb. Yeni qanun layihəsində qeyd edilib ki, media reyestrinə daxil edilmiş jurnalistlərə müvafiq icra hakimiyyəti orqanın müəyyən etdiyi orqan tərəfindən jurnalist vəsiqəsi veriləcək. Jurnalist vəsiqəsinin verilməsi, onun verilməsinə və ya dəyişdirilməsinə görə dəyişiklik məbləği və həmin vəsaitdən istifadə qaydası müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum tərəfindən müəyyən ediləcək. Qanun layihəsi səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib. Azərbaycan Respublikası hökuməti ilə Qətər dövləti hökuməti arasında ümumi vətəndaş pasportlarına malik şəxslərin viza tələbindən azad edilməsi haqqında sazişin təsdiq edilməsi barədə qanun layihəsi parlamentin bugünkü iclasında müzakirə olunub. Müzakirədən sonra səs verməyə çıxarılaraq qərar layihəsi qəbul edilib. Spiker Sahibə Qafarova bildirib ki, gündəliyin 9-cu məsələsi Dünya Azərbaycanlıların Həmrəliyi günü münasibəti ilə Azərbaycan Respublikası Milli Məclisinin müraciəti haqqındadır. Beləliklə, hörmətli həmkarlar, Milli Məclis payı sessiyasını və 2021-ci ili mən düşünürəm ki, uğurla başa çatdırır. Mən sizin hamınıza səmərəli iş üçün dərin təşəkkürümü bildirirəm və həmçinin həm aparatın, həm işlər idarəsinin işçilərinə də dərin minnətdarlığımı bildirirəm. Çünki pandemiya dövrünə baxmayaraq həm keçən il, həm bu il biz bir iclası da buraxmadıq. Hər bir iclası da düşünürəm ki, səmərəli apardıq. Hörmətli həmkarlar, qarşıdan bizim gözəl bayramlar gəlir. Xalqımız Dünya Azərbaycanlıların Həmrəliyi günüdür və yeni ili biz qeyd edəcəyik. Mən bayramlar münasibəti ilə hər birinizi səmimi qəlbdən təbrik edirəm və mən burada bizi müşayiət edən media nümayəndələri təbrik edirəm və arzu edirəm ki, gələn il media nümayəndələri bizlə bu zalda bir yerdə otursunlar. Eyni zamanda, hörmətli həmkarlar, təklif edirəm ki, möhtərəm Prezidentimiz İlham Əliyevə və birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya Milli Məclis adından təbrik məktubları ünvanlayaq. Azərbaycan dövlətinin daha da möhkəmlənməsi və inkişaf etməsi, xalqımızın rifahının yüksəlməsi naminə dəyərli fəaliyyətlərində onlara yeni uğurlar arzulayaq. Sonra Sahibə Qafarova Milli Məclisin payı sessiyasını bağlı elan edib və Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Hörmətli həmkarlar, indi isə icazə verin, Milli Məclis payı sessiyasını bağlı elan edib. Bununla da Milli Məclisin bugünkü 2021-ci il payı sessiyası başa çatıb. Mehriban Bəylər qızı, Firuz Adıgözəlov, Ayşə Məmmədli, Dünya TV.